Müasir günümüzdə artıq heç kim mən çirkinəm, gözəl deyiləm. Bədənimdə qüsur, üzümdə ləkələr var. Saçlarımda isə tökülmələr kimi cümlələr işlədə bilməz. Çünki artıq hər şey mövcuddur. Xanımlar özlərinə diqqət edir və gözəl görünürlər. Və biz yenidən VIP Style Estetik Klinikasındayıq. Kosmetologiya, dietologiya, manual terapiya və digər xidmətləri ilə VIP Style Estetik Klinikası xidmətinizdədir. Aparatlar və kosmetik vasitələr sayəsində hər bir qüsuru aradan qaldırmaq mümkündür. İnanmırsınız? O zaman aparatların, kosmetikanın və peşəkarların nələr edə biləcəyini özünüz görün. Bugün biz Türkan xanımın prosedurlarından birini də yerinə yetirəcəyik. Türkan xanımda ultrasəs peeling, jet peel və elektroporasiya, fotoxromoterapiya kimi prosedurlar olunacaq. Bu prosedurlar ümumiyyətcə hüceyrə qatının təmizlənməsi, eyni zamanda məsamələrin yığılması üçün və dərinin qidalanması, nəmlənməsi üçün yönəldilib. Makyaj prosedurumuzu artıq bitirdik. İndi keçirik ikinci mərhələyə, ultrasəs peeling mərhələsinə. Ultrasəs peelingi ümumiyyətcə həftədə bir dəfə olaraq xanımın dərisinə tətbiq edə bilərik. Həmçinin də ümumiyyətcə quru dərilərə də, yağlı dərilərə də həftədə bir dəfə ultrasəs peelingi tətbiq etmək mümkündür. Gözəl xanımlar, demək istəyirəm ki, hər birimiz gözəlik. Lakin bunu üzə çıxarmaq bizdən asılıdır. Hər zaman gözəl, gənc və cazibədar olmaq istəyirsinizsə, VIP Star Estetik Klinikasına müraciət edin. Biz xanımımıza jet peel prosedurunu tətbiq edəcəyik. Ümumiyyətcə, qısa bir məlumat verim sizə. Jet peel proseduru hər bir xanımın üzünə və yaxud bəylərin üzünə tətbiq etmək mümkündür. Həm normal dərilərdə, həm quru, həm də yağlı dərilərdə istifadə edirik. Eyni zamanda biz jet peel prosedurunu tətbiq edəndə geniş məsamələrin yığılmasına kömək edirik, məsamələrin təmizlənməsinə peeling həyata keçiririk. Jet peel prosedurunun ümumiyyətcə elə bir ciddi əks göstərişi yoxdur. Adətən dəridə müəyyən pigment ləkələrimiz olanda, xırda qırışlar olanda biz bu proseduru tətbiq edə bilərik. Əsas odur ki, jet peel prosedurunu həftədə bir dəfə, 5 gündən bir tətbiq edə bilərik. Elektroporasiya proseduruna keçid alırıq. Elektroporasiya ümumiyyətcə elektrik impulslar vasitəsilə dəri daxilinə hər hansı bir kokteylin, gialuron turşusunun, polivitamin kokteyllərinin yeridilməsidir. İndi isə biz fotoxromoterapiya prosedurunu keçiririk hal-hazırda. Fotoxromoterapiyada 7 rəng mövcuddur. İnfraqırmızı rənglərdir bunlar. Hal-hazırda Türkan xanıma biz mavi rəngdən istifadə edirik. Çünki Türkan xanımın dərisi quru dəri tipinə aiddir və biz nəmləndirmək üçün fotoxromoterapiyanı istifadə edirik. Fotoxromoterapiya zamanı infraqırmızı işıqlardan istifadə etdikdə biz öncədən istifadə etdiyimiz, tətbiq etdiyimiz prosedurun nəticəsini möhkəmləndiririk və qalıcılıq müddətini uzadırıq. Növbə çatı digər xanım üzərində edilən prosedura. Bugün biz xanımları çox narahat edən göz ətrafı problemlər üzərində işləyəcəyik və Hipstyle klinikasında göz ətrafı problemləri aradan qaldırmaq üçün, qaz ayağı qırışların aradan qaldırılması üçün aparılan yeni aparatdan istifadə edəcəyik. Əziz xanımlarımız, bu kurs terapiya bir neçə seansdan ibarətdir. Ən azı burada 5-6 seans keçdikdən sonra artıq biz göz ətrafı kölgələrin aradan qaldırılmasına kömək edirik və eyni zamanda torbaların azalmasına kömək edəcəyik. Aparat prosedurun təsiri nəticəsində göz ətrafı qan dövranı güclənir, limfodrenaj güclənir və onun sayəsində də göz ətrafı torbaların azalmasını biz müşahidə edə biləcəyik. Qeyd edək ki, hal-hazırda VIP Star Estetik Klinikası müəyyən prosedurlarına endirim kampaniyası keçirir. Gördüyünüz kimi bir neçə kosmetologiya prosedurunu yenidən üzərimdə keçirtdim. Mən çox razı qaldım. Siz də tez bir zamanda gözəlləşmək istəyirsinizsə, gözəllik, gənclik və cazibədarlığın tək ünvanı VIP Style Estetik Klinikasına gəlin. Siz hələ də bu klinikada olmamısınız, o zaman tələsin. Aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb qeydiyyata düşün. Nə qədər gözəl olduğunuzun şahidi olun.